Bak bu yolu ki düz. Ben yolun bu tarafında mağazam var. Mağazından sol tarafa yol var. So, git. El orada kimle soruşsan oğlanın adı Coşkun. Soruşsan Coşkun deyəcəklər. Çok sağ olun. Sağ olun. Beləcə soraqlaşıb nəhayət ki tapdıq. Son 2 həftənin trendinə çevrilmiş adamı. Turası biraz şok vəziyyətinə düşdüm də. Düz bir il əvvəl fotoqraf Famil Mahmudbəylinin obyektivinə düşən bu ailə birdən-birə sosial şəbəkə və onlayn web səhifələrinə dolaşmağa başladı. Səs sorağı o qədər yayıldı ki, onun müalicəsini düşünənlər də tapıldı. İndi bütün Facebook əhli onu əli çıraqla axtarır. Yolda evinizə görüb, biri deyir, NZS-də qalır, biri deyir, Yasamalda qalır, biri deyir, amma bilmir, amma mən bir yerdə oturmam. Azadlıq Radiosu çoxluqda olan ünvanları arayıb onu tapdı. Ona xoş bir müjdə var deyə. Gömülü xəstəxanası onun müalicəsini öz üzərinə götürdüyünü elan etmişdi. Zəng üstündə, o deyir, bu deyir, o deyir, bu deyir. Bir də gördüm, bir maşın bu vaxtı olardı, gəldi. Xala biz Coşkun axtardı. Coşkun Allahverdiyev və anası gömülü xəstəxanasına gediblər, amma məlum olub ki, indiyə kimi o 2 dəfə əməliyyat olunub. Bir dəfə də edilərsə, həyatı ilə vidalaşa bilər. Bu xal doğulandan bəri Coşkun Allahverdiyevlə birlikdədir. Bu xal tibbi dillə desək, şişən katarakta adlanır. Buna ömürlük yoldaş da demək olar. Ruhdan da düşmədən, düş qoymadın, ruhdan düşmədən, dedilər ki, get qabığa, yəni dost tanışlar. İtələdilər ki, yəni get qabığa da gələsinlər sənə, köməkli eləyəcəklər. Axı bir hansı bir nazirsə, hansı bir dövrət adamısa sənə kömək eləyəcək. Bir ürəyə ağrıyan olanda sənə kömək eləyəcək. Birinci qrup Əlil Coşkunu rahat buraxmayan evsizlik problemidir. O, 12 ildir ev növbəsindədir. Yəni, subay vaxtı da burada qalmışam. Gözümü açandan bu otaqda olmuşam. Onu tapmağa bəxtəbəxt getdik deyə həyat yoldaşı və uşağını görə bilmədik. Evdə yox idilər. Həyat yoldaşı da paylaşımlarda vəfalı, fədakar qadın adını almışdı. Belə mehribançılıqdır. Yaxşı rahatdır, bu olsa, geliş yerim olsa, məsələn, yaşamağa da rahat olar. Yəni, hər tərəfdən də köməm olsa, məsələn, işim olsa, yenə də yaxşıdır. Yəni, belə ailəmdən mən narazılığım yoxdur. Məsələn, 2 dəfə ailəm olub bundan qaba. Yəni, oturmayıb və çıxıb və gedib və, yəni, problem olur. İndi bu, məsələn, bəyənib gətirib, oturmuşuq, bənəndir. Anası onu hamıdan qorumaq istəyir ki, qəlbi qırılmasın. Amma sosial şəbəkələrdəki yüzlərlə insandan qoruya bilmədi. Əsas sizi incidən nə oldu bu paylaşımlarda? Mənə fikrimi tuta bilmirlər. Mənim istəyədiyimi tuta bilmirlər. Bax, indi məsələn, internetdə yayılır, o insanlar bilmir mən nə istəyirlər. Amma yaxın adamlar bilirlər mən istədiyimi. Amma yazanda da, bəzisi yaxşı yazır, bəzisi də görsən ki, lazımsız söz yazır. O, mənə lazımdır. Mənə üçün pis təsir göstərir. Uşaqlıqdan bəri arzusu kino aktoru olmaqdır. Sən demə, onunla 1982-ci ildə xaricdən maraqlanıblar da, amma ailəsi icazə verməyib. O televizyonda baxanda, elbirlə o aktor, müğənni mənə güc verir, qüvvət verir. Az qalək ki, gedim, mən o rolu mən oynayayım. O insanları özümə cəlb edəyim. Hansı rol oynamaq istərdiniz? Hə? Yəni ki... Ən çox sevdiyiniz yəni rol hansı olardı? Yəni, gülüş ustası. İnsanları güldürmək istəyən insan. O buna bəzən zarafat etmədən belə nail olur. Çox kədərli səslənsə də. Ancaq elələri olur ki, gözün görə görə gülüb, bəzi sizin yaşda olan qızlar, bir gözün və başlayıb qışqırırlar. Nə var, nə qışqırırsın? O insanlara nə arzulayardınız? O insanlara... Deyirəm ki, qoy Allahı bilsin, özü bilsin. Qoy Allahın qarşında o, Allahın qarşında özü öz
cəzasını alsın. Vəssalam. Mən bunu deyirəm. Xal olsa da üzündəki gülüşü sezmək elə də çətin deyil. O isə insanlara gülmür. Onu güldürən, həyatına rəng qatan 2 yaşlı oğludur. İstədiyim uşaq ancaq bu sənəti olsun. Jurnalist canıba, Famil kimi, məsələn, səni kimi gəlsin jurnalist olsun. Onlara sağlıq arzulayıb ayrılırıq. Və Zemfira Allahverdiyeva vəfat etmiş yoldaşının əl işini göstərib deyir. Allah bizimlədir. 89-cu ildə özü tikib o evdə 50 il.